Xalq artisti Natiq Şirinovun ailəsinə ağır itki üz verib. Musiqiçinin əmisi Qəzənfər Şirinov dünyasını dəyişib. Bu barədə məlumatı teleaparıcı Hacı Nuran Hüseynov sosial şəbəkə hesabında yayib. Xalq artisti Könül Xasiyeva Türkiyədəki təbii fəlakətin fonunda 2000-ci ilin noyabrın 25-də Bakıda baş verən zəlzələdə yaşadığılarla bağlı paylaşım edib. Bu barədə xanəndə sosial media hesabında yazıb: "22 il öncə Bakıda heç bir dəqiqə çəkməyən zəlzələ yaşadım. O anda yaşadığım qorxu və stress bütün həyatımı alt üst etdi. Tam 22 ildir evdə tək qala bilmirəm. Yanımda tibb bacısı olmadan heç bir yerə gedə bilmirəm. Gecələr yatmaq istəyirəm, qorxu hissi gəlir, səhərə kimi dərmanlarla oyaq qalıram. Yuxunun nə olduğunu demək olar ki unutmuşam. Getdiyim məclislərdən birində rəqs edərkən təngnəfəs oluram. İzlədiyim filmlərdə xəstəxana epizodlarına baxarkən ürəyim bəlk tez-tez döyünməyə başlayır və nəticədə havam çatmır, boğuluram. İndi bunları yazarkən keçirdiyim hisslər belə çox dəhşətlidir. İnsan bir gündə neçə dəfə ölüb dirilə bilər. 22 ildir belə yaşayıram. Bunun adı yaşamaqdırsa, bir zəncirə insanı yalnız cismani deyil, eyni zamanda mənəvi, ruhən də öldürür. Bütün həyatına, bütün düzəninə alt üst edir, sinirlərini çökdürür. Nəticədə zamanla əl-ayaq nitkin tutulur, onurğada miyelit baş verir, çəliyətdnırsan. Sonra da hələlik müalicəsi davam edən problem. Daha dözülməz olan isə tək sensən və himayəndə yetkinlik yaşına çatmayan narahat övlad qısacası həyatdasan, canlısan, amma bir ölüdən fərqin yox kimi. Canımız Türkiyədədir. Baş vermiş zələdə həyatını itirənlərə Allahdan rəhmət, yaralılara şəfalar diləyirəm. Uca Rəbbim bir daha belə fəlakətlərlə imtahan etməsin. Amin deyə Xasıyeva paylaşımında bildirib.